رب العالمين كيف تشكر والصلاة والسلام على أشرف الأنبياء والمرسلين سيدنا محمد وعلى آله وأصحابه أجمعين أما بعد ثم سورة شيخ الإسلام ابن تيمية رحمه الله تعالى أهل السنة والجماعة قدسين بعض الصحابة الآن قدسين بيان لي أسماء وصفات بابن دار وبيقول كي الحديث الثاني شو كسان حديث تبيس Şeyh dedi ki, Allah subhanahu aleyhi ve sellem gecenin üçte biri nazır olmalı. Dedi, biz dedik ki, Allah subhanahu aleyhi ve sellem gecenin üçte biri nazır olur. Necə gəlir? Ona layık olan nazır olmaqla. Ola ki, müxaliflər ne deyiblər bu hədisə? Ha? Deyiblər ki, rəhmət nazır olun və mələklər və s. Ola ki, biz keçdik ki, bunlar nasıl batildir? Və sonra ikinci hədis şeyh gətirir ki, İsbatul fərah. Allah subhanahu taala fərah sifəti, yəni fərəhlənmək. Yəni fərah bir üstə, yəni sevinən, sevinmək sifəti. Gəlib hədisdə ki, Buxari Müslim rivayət edib. Rasul sallallahu əleyhi və səlləm buyurur ki, Allah subhanahu taala dəvəsini itirən qulun sevincindən də daha çox sevinər. Lillahi əşaddu farahan bi təvbəti abdihi min əhədikum bi rahilətihi. Lakin bu hədis qısa gətirib şeyh, rahiməhullah. Bu biraz uzun hədisdir. O da Buxari Müslim rivayət edir ki, bir kişi olur, çıxır dəvəsinə. Və dəvəsinin belində yeməyi, içməyi, səhrada təkdir. Və birdən küləy qalxır, dəvəsinin ipi çıxır əlindən. Və dəvə də heyvandır ki, o, məsələn, belə buraxın çıxıb gedir. Ya geri otusturasan, ya da geri ayağlarını bağlayasan, ya tutasan gedir. Yoxsa çıxıb gedir. Və təsəvvürlə küləy, fırtına və s. Dəvə, belə ki, sakitləşəndə görür, dəvə yoxdur. Və bu başlayır əziyyət çəkməyə. Əziyyət çəkir susuzluqdan artıq və oturur bir ağzın altında, quru ağzın altında, artıq ölümcül haldadır. Bir dən başını qaldırır, görür, dəvə gəlir buna salır. Və tutur dəvəsinin suyunu içir, su içir. Bu necə sevinər? Hə? Bundan böyüsəniz var dünyada. Səhrada suda ölürsən, birdən su gəlir. Bundan böyüsəniz yoxdur. Və Rasul Salasın bu vaxt deyir ki, Allah subhanətə alə əgər bir qul tövbə eləsə, ona qayıtsa, o qul ki, sevinmədi, o sünü tapanıyor. Ondan da çox sevinir. Ondan da çox sevinir. Allah əgər bir qul tövbə eləyirsə, hətta o qul, o sevinən qul var idi, hansı ki, dəvəsi, çaşır orada, çaşır orada, deyir ki, Allahım, sən mənim qulumsan, mən də sənə Rəbbim. Çaşır, sevindiyindən, gönül sevinir. Allah deyir ki, Allahım, sən mənim qulumsan və mən də sənə Rəbbinəm. Yəni, çaşır sevindiyindən. Və inşallah burada günah yoxdur, çaşmada. Bilə-bilə demədi. Səbəb oldu, nəsə onu çaşdırdı, sevinç. Və Allah subhanətə alə sevinci ondan da yüksəkdir. Çox. Və bu hədis göstərir, aleyhissalam. Bu hədis göstərir ki, Allah subhanətə alə, əgər biri tövbə edirsə, qayıdırsa Allah yoluna, Allah subhanətə alə sevinir. Və sevinci də misiz, yəni həddi yoxdur. Həddi yoxdur. Fəqət biz dünyada, Rasul Salsan bizə dünyada ən böyük sevinci göstərdi. Ən böyük sevinci. Ki, səhrada susuz insan su tapa, sevinər. Və ən böyük sevinci. Bundan böyük sevinci yoxdur. Allah Salsan sevinci isə bundan da yüksəkdir. Və təbii ki, bu hədis dediyi nə göstərir bizə, nə ispat edir? Allah subhanahu taala sevinmək sifəti, yəni fərəh sifəti. Və deyirik ki, Allah subhanahu taala sevinir, fərəh sifəti var, ispat edir, həqiqətəndir. Və lakin deyirik ki, məxluqun sevinməyi kimi deyil. Ona layiq olan sevinçdir. Yəni demirik, Allah subhanahu taala sevinəcək bizi kimi. Yox, çünki bu cür demək olmaz. Bəzi elə başa düşür ki, biz elə deyəndə Allah taala oxşadırıq. Ola ki, xətad olar fikirləşdiyi kimi.
Biz hələ demirik ki, bizə görə Allah'a oxşanmaq küfürdür. Biz Allah'a oxşanmaq, biz fəqət ispat edirik, nə gəlib. Və özümüzdən də ixtira eləmişik, eləməmişik. Özümüzdən eləməmişik, ya. Biz özümüzdən demişik, məni Allah subhanahu taala sevindir, özümüzdən demişik, yox. Allah subhanahu taala deyib, həmçinə onun rəsulu ayələr var, və həmçinə hədislər çoxlu ki, göstərir ki, Allah subhanahu taala sevindir. Biz fəqət ispat edirik, ispat edirik mənasını dəyişməmək şərti ilə, inkar etməmək şərti ilə, keyfiyyət verməmək şərti ilə və mislində deməmək şərti ilə, oxşatmaq şərti ilə. Və sonra həmçinin əslən, yəni, sevinc nədən gəlir? Yəni, nəsə insana, insanda əslən sevinc nədən gəlir? Nəsə onu sevindirən bir şey olur. Və insan sevinəndə rahatlıq silir. Rahatlıq, amma Allahla əhəli döyür. Yəni, Allahın sevinci oxşatma olmaz bu cür insanın sevincinə. Və həmçinin, yəni, deyəndə ki, Allah subhanahu taala fərəh sifəti, deməli ki, ona layiq olan fərəh sifəti. Yəni, mislində yoxdur. Necə ki, məsələn, zatı var, lakin mislində heç nə yoxdur. Sifətlər də zat kimidir. Biri deyir ki, məsələn, Allah var, varlıqdır. Lakin sən də varsan. O deməkdir ki, sən varsan, deməlisən, Allah yoxdur. Çünki müxaliflər deyiblər ki, fərəhi nə üçün inkarlayıblər? Çünki qorxublar ki, insan da fərəhlərini sevinir. Deyiblər, ha? Biz də sevinir, oxşadır. Sevinmir. Deyiblər, sevinmir. Bəzilə inkarlayıb, bəzilə başqa məna verib, təhrifləyib. Allah ki, biz onlar deyir, nə üçün bu inkarlarınızı deyirlər ki, çünki biz də sevinirik. Onda deyirik ki, sizin qaydan, ha? Onda gəlir, deyəsiz ki, Allah yoxdur. Var bilər, nə üçün? Çünki deyirik ki, siz deyir, onda sizin qaydaya görə Allah var. Deyirsiz ki, Allah var, onlar deyirlər, aleyküsselam. Deyirlər, bəli, biz deyirik, Allah var. Onda deyirik ki, sizin qaydaya görə deməlisiz ki, yoxdur. Çünki siz də varsınız, axı. Aydın, sizin qaydaya görə deməlisiz ki, yoxdur. Deyirlər, yox. Haa, bu sifətdə deyirlər, bu yerdə deyirlər, yox. Allahın varlığı bizim varlıq kimdir. Onda biz də deyirik, Subhanallah. Onda başqa sifətlərdə də Allah Quran sünnədə gələn deyir ki, Allah Subhanallah bu sifəti var, lakin bizim sifət kimdir. Allah Subhanallah fərəhlənib, fərəh sifəti var, ispat elə. Valla ki, demək ki, sənə fərəh kimin, fərəhin kimidir. Aydındır. Allah Subhanallah zatında söz, sifətlərində də bu cürdir. Və sonra o vaxt ki, müəllif bu məsələni bəyan etdi və nə müsəlman nə bu sifətdən yəni, faydalanır. Faydalanır onun ki, tövbə eləməyin savabın, tövbə eləməyin xeyrin. Və bunu eşidən təbii ki, tövbəyə qatır həmişə, tövbə eləmək istəyir. Tövbə edən qullardan istəyir olsun. Çünki o vaxt gördü ki, Allah subhanahu sevinci nə qədərdir. Misli yoxdur. Ona görə bu cür hədis, bu hədis insanı tövbəyə həvəsləndirir. Allah subhanahu sevinir, biri tövbə eləsə özün layiq olan sevinç kimi. Və tövbə də bilirsiniz. Tövbə ərəb dilində aleyhissalam. Ərəb dilində qayıtmaq deməkdir. Raca. Təbə-i raca. Tövbə etdi, yəni qayıtdı. Allah ki, şəri mənada isə şəriət deyir ki, tövbə günahdan qayıtmaqdır. Tövbə edilər günah üçün. Və günah üçün yox. Tövbə edilər böyük günah üçün. Çünki balaca günah üçün tövbə edilmir. Əstəğfurullah deyilir və ya salih əməllər yuyur aparır. Məsələn, necə gəlir hədisdə? Dastamaz bir namazdan başqa namaza, bir cümədən o birisi cüməyə, bir dastamazdan o birisi dastamaza günahlar yuyulur. Yəni, balaca günahlar. Namaz, oruc, bunlar hansı günah yuyur, lakin balaca. Amma böyük günahlar isə gərək tövbə eləyəsən. Və tövbənin də 5 dənə şərti var. Tövbə eləmək üçün gərək 5 dənə şərt olsun ki, o sənin tövbən düz olsun. Ən birinci, gərək xalis ola Allah üçün. Kiməsə görə yox. Yəni, məsələn, qoy desinlər ki, mən də şey elədim, attım namazı, yəni, daha doğrusu, əvzu billəyim, iştahın ki, şey, namaz başladım qılmağa ki, oraya qırırlar, ona görə mən də qılım, ayıbdır. Tövbə eləyəm, yarab.
Və ya hamı araqdan, nəuzu billə, araqdan şey, tövbə elədi, mən deyiləyim, yoxsa ayıb olar. Bu Allah üçün olmadı tövbə. Tövbə gəlir Allah üçün olar. Ən birinci şərt odur. İkinci şərt tövbədə gəlir peşman olasan o etdiyin günaha görə. Aleyhisselam. Peşman olasan o etdiyin günaha görə. Məsələn, nəyə tövbə eləyirsən, ikinci şərt gəlir peşman olasan. Yəni, sevinə-sevinə olmasan, vecib almayan, hə, yaxşı tövbə. Və gəlir peşman olasan ki, ne, günaha görə. Böyük, çünki tövbə, dedik ki, böyük günahdır. Yəni, tövbə eləyin sənsə, deməli, böyük günah eləmsən. Gəlir peşman olasan. O günahı səhətdə yürütək biləyirsən, yenə də yürütək biləyirsən. İxlas varmır. Əgər günah xəstəliyinə görə tövbə eləyirsə, o ixlas da öl onda. Allah üçün olmadı. O tövbə olmadı axı, onda tövbə faydası olmayacaq ona. Tövbə gərək xalis olan. Üçüncü şəhər, gərək o günahı tərk eləyən, tövbə eləyəndən sonra. Biri məsələn içirdi, əuzu billə. İçirdi, tövbə elədi. Və tövbənin şərtindən budur ki, gərək bir də içməyən. Əgər içsə, tutaq ki, məsələn, böyük günahlardandır. Onda tövbə sayılmayacaq onun üçün. Allah da sevinməyəcək onun tövbəsinə. Olacaq oyuncaq, var elə oyuncaq müsəlmanları. Oyuncaqdır. Bir gün belə olur, bir, o zəif insandır. Və o insan ki, tövbə eləmir, o da zəif insandır. Deməli, nədir? Üçüncü şərti gərək günahı bir də eləməyə. Günahdan tərk elə günahı. Dördüncü şərt, gərək elə vəziyyətdə ola ki, bir də o gələcəkdə o günaha qayıtmaya. Tövbənin şərtlərindəndir. Elə olmalıdır ki, gərək bir də o günaha qayıtmaya. Qayıtsa, heç nə o tövbənin savabını qazanmayacaq. O tövbə də heç nə olacaq onun üçün. Həmçinin gərək, beşinci şərt. Tövbə gərək qəbul olan vaxt ola. Yəni, tövbə elə vaxta var ki, qəbuldur. Deməli, elə vaxta var, qəbul olmayacaq. O vaxt iki vaxtdır. Bir günəş baxdığı yerdən çıxanda, yəni qiyamətin əlamətlərindəndir. Bir də ruh gəlib boğaza çatanda ki, ölən vaxtdır. Ölən vaxtı tövbə qəbul deyil. Biri də görür ki, ölür. Ona görə Allah Subhanahu Firavunun tövbəsini qəbul eləmədi. O vaxt ki, batanda dedi ki, dedi indi. İndi qəbul, indi tövbə elə. Allah Subhanahu tövbəsini qəbul eləmədi. Ki ölən vaxtı tövbə qəbul deyil. Amma başqa vaxtı tövbə qapıları hələlik açıqdır. Tövbənin şərtlərindən də 5-ci şərtdən budur ki, gəlir vaxtında ola. Yəni tövbə qəbul olan vaxtda. 3-4 3 odur ki, tərk eləmək. Tərk eləmək. Yəni o işi bir də davam eləmək. Dördüncü isə gələcəkdə bir də elə olmalısın ki, heç vaxt qayıtma bir də ona. Yəni tərk elədiyin yaddan çıxanma, yəni tərk elədiyin qutardı yox. Gələk elə olasan ki, bir də qayıtmayasın ona. Yəni elə bil ki, əzm ola, hə, əzm ola səndə. Yəni elə bil ki, dördüncü tamamlıdır. Amma üçüncü o vaxtdır. Yəni tərk elə, qutardı, bir də eləmə. Amma dördüncü də tamamlı əzmin olmalıdır ki, bir də qayıtmayasan. Həmçinin ümumiyyətlə, Allah subhanahu taala Nisa surəsində 18-ci ayədə Nisa 18, Allah subhanahu taala buyurur ki, وَلَيْسَتِ التَّوْبَةُ لِلَّذ۪ينَ يَعْلَمُونَ السَّيِّئَاتِ حَتَّى اِذَا حَضَرَ أَحَدُهُمُ الْمَوْتُ قَالَ اِنِّي تُبْتُ الْآنَ Oxu bir tane 18-i Nisa ki, tövbe ölen vaxtı kabul olunmur. Ha. Günah işleri görmekte devam ederek ölüm geçişen anda ben indi tövbe ettim diyenlerin ve kafir olarak ölenlerin tövbesi kabul olunmaz. Biz onlar için şiddetli bir azap hazırlamış. Bəli. Hemsinin bu vaxt ki o tövbələr 5 şərt olsa onda sənin tövbən səhihdir. Bax bu tövbə budur. Tövbə belə olmalıdır. Gərək 5 dənə şərtlə. Əgər şərtlərdən biri pozulsa tövbə qəbul olunmur. Lazımdır şərtin ikisi pozulsun. Görək ki üçü qalsa tövbə qəbul olacaq. Yox. Gərək 5 də ola. 5 də gərək ola. Ayəti namaz yoxdur. Hə? Ayəti namaz yoxdur. Gəlməyib, amma qılmaq olar ki, kürkət. Kürkət vacib də öləncək ki, tövbə eləyəndə namaz qılasan. Amma qıla bilərsən, kürkət, qıla bilərsən, hə. Vacib də öl. Yox, bir dət də öl, yox. Gəlib, var o arada bir şey, var. Vacib də öl. Yəni, kim namazsız da tövbə eləmək səhihdir. Yəni, o demək deyil ki,
namaz kılmasın, sənə tövbə səhi olmadı. Yəni tövbə mələsən namazsız da səhi sən, lakin əsas olur ki, 5 dənə şərt olan. O şərt də öl. Yaxşı. Və lakin, birdən sual çıxsa ki, olar ki, məsələn, tutaq ki, günah eləyirəm, mən böyük günah sahibiyəm. Özü bir neçə dənə günah eləyirəm. Lakin bir dənəsinə tövbə eləyirəm. O birisə eləmirəm. Mənə tövbəm sayılır. Məsələn, tutaq ki, bir kişi əuzu billah, mundar içir, araq. Və riba eləyir. Riba ilə, sələmsini ilə məşğuldur. Məsələn, işləyir, rüşvət alır, məsələn. Bu da böyük günahdır. Bu adam gəlir, deyir ki, ey filan kəs, mən tövbə eləyirəm. Lakin bəzi günahdan. O birisə eləmirəm. Çünki o birisə biləm ki, eləyirəm mən. Tutaq ki, məsələn, zinadan və ya içkidən tövbə eləyirəm, lakin ribadan yox, ribada işim belədir, böyük, mən böyük günah sahibiyəm, ondan tövbə eləyə bilmirəm. İndi mən əgər zinadan və ya içkidən tövbə eləsəm, bu birisində eləməsəm, mənim tövbəm qabuldur, ha? Biz dünyanın qabuldur, sənin inşallah tövbə, bu günahdan qabul olacaq. Amma o birisində boynundadır, o birisi boynundadır, o birisi hələm sahiləcəksən, böyük günah sahibi əhli. Amma əgər zinadan şeydən ötsən inşallah tövbən qabuldur. Allah Subhanahu qəbul edəcək. Aydındır? Yəni lakin sənin tövbə çünki tövbə var iki növdür. Var mütləq tövbə, yəni hər şeydən tövbə eləmək. Və var qeydlə, yəni müəyyən şeydən tövbə eləmək. Lakin birinci əfsəldir. Birinci əfsəldir çünki ölərsən böyük günah sahibin gedərsən adın yazacaq. Sələmçilərlə gələcəksən qiyamət günü. Aydındır, sələmçilər və rüşvət alanlarla. Ay, tövbə elə, hamısından. Ən salamat odur. Sonra müəllif burada, rəhiməhullah, sifətlərdən, Allah subhanələ sifətlərindən gülmək sifətini gətirib. Allah subhanələ gülmək sifətin. Yəni, gülmək sifətini ispat. Allah subhanələ gülmək sifəti var, gülür. Özünə məxsus olan. Bu sifət hansı sifətlərdən? Zatı yoxsa feyli? Feyli. Yəni, həmişə deyil. Həmişə deyil. Güldürən əməl olsa gülər. Allah subhanələ gülür, özünə layiq olan. Bizim gülməyə kimi yox. Və Şeyxülislam, rəhməhullah ibn Teymiyyə bu sifəti ispatı üçün bir hədis gətirib. Və hədis də Buxari Müslim rivayət edib. Əbu Hüreyrədən, məşhur sahabidən, hansı ki, Əhl-i Beytin fəzilətini rivayət edən sahabi. Deyir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem deyib ki, yədhəkullahu ilə rəculeyn yaqtulu əhəduhum vələ əxar kiləhəmə yədhülü cənnət. Allah subhanahu aleyhi gülür iki kişiyə. İki kişiyə gülür. Bir-birini öldürürlər, ikisi də girirlər cənnətə. Peyğəmbər sallallahu aleyhi deyir ki, Allah subhanahu aleyhi iki kişidən gülür, iki kişiyə gülür. İkisi də bir-birlərini öldürür. Biri öldürür biri. İkisi də daxil olur cənnətə. Və təbii ki, bu hədis səhihdir. Buxari Müslimdə rivayət olunub. Və bu hədis göstərir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm bu hədisdə göstərir ki, Allah subhanahu təala gülür iki kişiyə. Və biri o birisini öldürür, lakin ikisi də daxil olur cənnətə. Lakin bu necə? Bəziləri deyə bilər, necə yəni? Bu, bunu öldürdü. Yaxşı. Ölənlə aydındır. Ola bilər. Lakin öldürən necə? Lakin Peyğəmbər sallallahu əleyhi və səlləm ikisi də daxil olur cənnətə. Allah sana gülür o kişiyə. Lakin ölən isə, ölən müsəlman olur, öldürən isə kafir. Kafir öldürür, müsəlmana məsələn şəhid olur, tutaq ki. Sonra kafir, müsəlman olur sonra. Sonra o da ya öldürürlər, şəhid olur, ya da ölür müsəlman kimi, o da daxil olur cənnətə. Bu cür. Allah subhanahu taala deyir, gülür o iki kişiyə ki, hansı ki biri o birisini öldürür, daxil olur ikisi də cənnətə. Lakin eşidən deyər, necə? Bu öldürüb, yaxşı, ölənlə aydındır. Öldürən necə oldu? Öldürən də kafir idi, sonra müsəlman oldu. Yəni, şəhid oldu ya da belə öldü, müsəlman kimi, tohid əhli kimi daxil olacaq, tamam bu cür. Yəni,
Kafir müsəlman ola bilər? Kafir müsəlman ola bilər ha. Kafir tövbə eləsə? Kafir yəni o mühürlü dövdür, kafir. Kafir ise Allah hidayet verir. Kafir olmuşsa ne düzdür sen? Kafir de sonra Allah Teala hidayet verir. Yok cari yok kafir. Nece mesela hansı kafir idi sonra nece müsallam oldu? Sahabeler. Sahabeler hansı kafir idi? O kafirden yoktu. O cahildir, cahildir olmaz. Yok cahildir öyle yok. Kafir kabul edebilir mi? Çaktı daha indi çaktı. Buna çaktı. Kabul edemedi hala kafirdir. Ha kabul edemez ha öldü hala kafirdir. Başım birden ölmemişten kabahatı ben tövbe edilen. Tövbe edildi, kabuldu. Sizi kim oldu olsun? Onda onu dirilide kafir diyen, o tövbe edilen sonra özde olacak. Yok. Ben o da kafir de özde olacak. Yok yok. Yo, diri, o kafire kafir diyebilirsin, kayıtmıyor. Müslümanlar kayıtır. Kafire son kayıtmıyor. Lakin sonra o dediğin kafir, kime ki diyordun kafir, kafir idi. Sonra tövbe edilsin, kayıtsın, Müslüman olsa, ona artık kafir, onda Dişon anlatıp ona, onda kaydedecek. Onda ha, yoksa kafir öyle kaydetme ki. Gelir hele ona. Aydın da yakşı. Demeli, bu hadiste, inşallah aydın da hadis. Bu hadiste ispat olundu ki Allah subhanahu ta'ala gülen sıfatı var. Ve bu sıfat da inşallah özüne məxsus olan sıfatdır. Aydın da özüne layık olan sıfatdır. Bu oxşatmaq değil. Lakin muhalifler ne deyip? Ahli ta'til veya ahli tahrif, tahrif ahli veya ta'til ahli. Onlar deyiblər ki, həm Allah'ın buna qabaqçı neydi? Fərəh sifəti, sevinmək sifətinə, həm Allah'ın gülmək sifətinə deyiblər ki, bəs yəni Allah'ın fərəh veya Allah'ın gülmək sifəti yəni savabdır. Yəni o demək ki, savab. Allah yəni gülür, yəni Allah savab verir. Allah sevinir, yani Allah savab verir. Böyle fırladıblar. Qorxublar demeyi, Allah gülür ve Allah sevinir. Lakin biz deyik Allah subhanahu ta'ala gülür ve sevinir, ona layık olan kimi, bizim kimi yok. Oxşatmırıq. İspat edirik. Lakin müxalifler deyiblər yok. Ne gülmür, ne de sevinir. Onun gülmək, sevinmək sifatları ki gəlib Quran sünnədə, o savabdır. Allah ki biz onlara deyirik Subhanallah, haradan geldiniz ki, yani savabdır. Ki savab, bunun deyirlər ki savab onun iradəsiyle olur. İradəni ispat ediblər. Ki iradəsindən gəlir Allah Teala'nın və iradəsindən gəlir və savab gəlir. Biz deyirik Allah Subhanallah. Siz iki dəfə burada müxalif oldunuz. İki dəfə Allah'ın kəlamı fırattız. Bilmeye bilmeye. Mesela birinci dediniz ki elimsiz zahirden Allah subhanahu ta'ala sıfatı çevirdiniz. Elimsiz. Mesela dediniz ki fərəh gülmək sıfatı savabdır. Öz iradəsinə gəlir. Allah ta'ala iradəsindən gəlir. Savabdır. Biz deyik siz birinci elimsiz. Ne için elimsiz deyirik? Çünkü gəlməyib ki gəlməyib. Quran sünnədə ki Allah subhanahu taala sevmək və gülmək sifəti savabdır. İradəsinə gəlməyib. Deməli elimsiz danışdınız. Elm olmalıdır ki elmdə bu barədə elm gəlib Quran sünnədiyə. Quran sünnədən bu barədə soxsan özünü elimsiz sayılırsan. Alim də olsan. Birinci bu. İkinci həmçinin elimsiz də məna verdiniz. Çünki gəlməyib ki Quran sünnədə. Çünki sevmək və gülmək sifəti Allah subhanahu ta'alanın savabdır, onun iradəsindən gələn. Gəlməyib. Hər iki cəhətdə, hər fırlatmaqda aydındır. Həmçinin məna verməkdə bu mənanı məhz elimsizdir. Və Allah subhanahu ta'ala elimsiz nə hilib qayda danışmaq. Və həmçinin deyirik ki, bu sizin qaydaya müxalifdir. Siz koyduğunuz kaydana bu düz gelmir axı. Çünkü siz dediniz ne için Allah subhanahu ta'ala gülmək və sevinmək sifətini inkar edir. Onlar deyirlər ki çünkü biz de gülürük və sevinirik ona göre. Bizde de var. Bizde olduğuna göre biz inkar edilmişik. Biz deyirik ki onda sizin sözünüzden çıxır deyirsiniz ki Allah yoxdur. Avuz billah. Deyirlər ki necə? Çünkü deyirik ki siz deyirsiniz ki Allah var. Deyirlər elbette Allah var.
Onda deyirik ki, ya, hələ çək gülmək sifət, gülmək, dediniz ki, gülmək və fərəh var, ona görə inkarlıymış ki. Deməli, əgər sizin qaydan elə çıxır ki, Allah diz, var axı, siz də varsınız, onda bu da oxşadır. Deyir ki, yoxdur. Çünki düşsəz var, onda sizin qayda görə oxşadır. Deyir, yox. Allahın varlığı sizin varlıq kimi deyil. Onda deyir ki, ya, bu sözü, o sizlərində də deyin. Allah subhanə fərəh sifəti bizim sifət kimi deyil. Allah subhanə gülməyi bizim sifət kimi, gülməyi kimi deyil. Hə. Bunlar bizim hədislər deyirlər, yox sözlərində belə var. Yox, bu hədislər fıradırlar. Bu hədislər var bəziləri, bəli, bu hədislər var, lakin fıradırlar. Çünki zəif olsaydı, ya, daha uydurulmadı, zəifdir. Ki, deyə bilmirlər uydurma zəif, deyiblər fıradırlar. Aydındır. Çünki zəif olsaydı, deyərdilər, hə, bundan söhbət yoxdur, zəifdir, uydurmadır. Və ya mutavatir deyil. Yaxşı, neysə, həmçinin qaydalarını yenə zid olublar. Məsələn, iradə məsələsi. Bunların qaydasına görə, demək, ispat edilmək iradəni, Allah subhanətlər iradəsin, iradəsi var. İspat edilmək, var ki, biz deyirik, subhanallah, necə ispat edilirsiniz? Axı, insanda da var iradə, həmçə hətta divarda da var. Allah subhanətlər ala, məsələn, insanda iradə olmağa, Əl-İmran surəsi. Əl-İmran surəsi 152-ci ayda oxuma, mən deyirəm, bəsdir. Əl-İmran surəsi 152-də buyurur ki, minkum mən yuridu dünya, sizdən bəzi dünya istəyir, istəmək. İradə yəni istəmək. Və bəzilər isə ahirət istəyir. Deməli, ispat elədi insanın iradəsi var. Həmçin ispat elədi divanın da iradəsi var. Kəf 77. Allah subhanətlər buyurur ki, فَوَجَدَ ف۪يهَا جِدَارًا يُرِيدَ اَنْ يَنْقَضَّ Yəni, bir divar tapdılar, divar istəyirdi yıxılsın. Məcaz döl bu. Həqiqətdir. Allah deyən şey həqiqətdir. Çünki məcaz həqiqətə uyğun olmayan. Deməli, Allah subhanətlə iradəsi ispat eləmişsiniz, deməli, insanda iradəsi var, deməlim də, sizin qaydaya görə deyəməliniz ki, Allah-u Teala'nın iradəsi yoxdur. Çünki insanda da var. Deyiblər, yox, ispat eləyir. Onda deyir, gülməyin də, fərəhin də ispat eləyir. Əgər burada oxşarlıq olmadı, Allah-u Teala'nın varlığında oxşarlıq olmadı, onda fərəhdə də, gülməyində də ispat eləyir. Necə gəlib? Valla ki, təhrif etməmək, inkar etməmək, keyfiyyət soruşmamaq, və həmçinin oxşatmamaq, mislində deməmək şərti ilə. Bax, belə ispat qayda, inşallah burada heç nə oxşatmaq da heç nə söhbət yoxdur. Oxşatmaq küfürdür, olmaz. Və deməli, bu sifətlərdə də Şeyx Rahimahullah gətirdi. Aydın da bu sifətlərin ispatı üçün. Sonra Şeyx Rahimahullah dördüncü hədis gətirir. Deməli, dördüncü hədis Allah subhanətlərə təəccüb sifəti, təəccüblənməyi, özün layiq olan təəccüblə və başqa sifətlər. İnşallah qalsın gələn dərsimizə bu. Yaxşı, bugün iki dənə sifəti götürək bəsdir. Nə sifətlər götürdük? Fərəhlə gülmək. Ona layiq olan fərəh və gülməklə oxşatmaq deyil. Oxşatmaq olmaz Allah'ı. Çünki bu fərəhi gülməyi deyən deyib ki, onun mislində heç nə yoxdur, yəni Allah. Onun mislində heç nə yoxdur. Deməli, ispat elə, və lakin arxayın ol ki, onun mislində heç nə yoxdur, oxşatmır. Allah bilir.